Herkese salamlar, benim adım Arzu ve kanalıma hoş geldiniz. Bugünkü video beni tanıyın formatında olacak. Hemçinin Instagram'da sorgu keşfetmiştim ve o sorgudan gelen sorularınızı bu videoda cevaplandırmaya çalışacağım. Eğer size de maraqlıdırsa, o zaman izlemeye devam edin. Mən Instagram'da olan suallarınızın hamısını belə screenshot eləmişəm, saxlamışam və onları cavablandırmazdan öncə özüm haqqında bəzi məlumatlar sizə çatdırmaq istəyirəm. İlk öncə bazı məlumatlarını verim sizə. Adım Arzu, soyadım Fərzadə, qızlıq soyadım isə Hüseynlidir. 1994-cü il, sentyabr 16-sı Bakıda anadan olmuşam. Özümdən kiçik bir qardaşım var və 2000-ci ildə adi dövlət məktəbinə daxil olmuşam və 2011-ci ildə həmin məktəbi birincilik bitirmişəm. Məktəbi bitirdikdən sonra da Azərbaycan Tibb Universiteti Stomatologiya Fakültəsinə daxil olmuşam və 2016-cı ildə universiteti bitirmişəm. Universiteti bitirdikdən dərhal sonra ailə həyatı qurmuşam və yoldaşım İranlıdır, kimə maraqlıdırsa. Ailə həyatı qurduqdan tam bir il sonra 2017-ci ildə birinci qızım Alina və 2019-cu ildə ikinci qızım Laran dünyaya gətirmişəm və iki qız anasıyam. Bu bazı məlumatları verdikdən sonra isə gəlin keçək indi sizin suallarınızı cavablandırmağa. Birinci sual, yoldaşınızla necə tanış olmuşsunuz və haraldır? Çünki adı nəsə bizim adlara oxşamır. Bu sualı hal-hazırda bir az əvvəl cavablandırdım sizin üçün. Yoldaşımla universitetdə tanış olmuşam. Yoldaşım da həkim stomatoloqdur, ortodontistdir. İranlıdır, adı bəli, İran adı, Pars adıdır. Ona görə də bizim adlara oxşamır. Növbəti sual, bloggerlərdən kimi izləyirsiniz? Sizi çox bəyənirəm, çox sağ olun. Siz çox sağ olun. Bloggerlərdən kimi izləyirəm? Bu sualı əslində çox böyük məqsədli sualdır. Bunu necə soruşursunuz? Yəni Azərbaycan üzrəmi yoxsa qlobal üzrəmi soruşursunuz? Onu anlamadım. Əgər Azərbaycan üzrə soruşursunuz, onu deyim sizə. Azərbaycanlılardan kimi bəyənirəm, kimi izləyirəm? Mən Cəmilə Musayevanı izləyirəm. Cəmilə Musayeva çox gözəl xanımdır və təəssüflər olsun ki, onun YouTube kanalı Azərbaycan dilində deyil, ingilis dilindədir. Etiket barəsində çox gözəl mövzuları vardır onun. Özünün şəxsi kitabı var, yazardır həmçinin, yazıcıdır. Çox bəyənirəm Cəmilə Musayevanın. Onun kanalını izləyirəm. İndi adını çəkəcəyim bütün bloggerlərin kanallarını da linklərini sizə aşağıda saxlayacağım. Başqa kimi izləyirəm Azərbaycan bloggerlarından? Ruslana Cini izləyirəm, Ruslana Cavadova. O xanım da təəssüf ki, Azərbaycan dilində YouTube kanalı yoxdur. Kanalı rus dilindədir və həmin xanım Amerikada yaşayır. Çox gözəl videoları var, çox talantlı, çox gözəl özü də xanımdır. Çox bəyənirəm onun videolarını. Əgər Instagram blogger olaraq soruşursunuzsa, onda Instagramdan sevdiyim, izlədiyim Caspian Vogue, Aynur Gözəl. Çox bəyənirəm həmin xanımı və onu da deyim ki, Aynur xanımın iki qızı var onun da və kiçik qızının da adı Laradır, mənim də kiçik qızımın adı Laradır. Belə hətta oxşar yanımızda var. Əgər qlobal olaraq soruşursunuz, hansı bloggeri izləyirəm, o zaman deyim sizə, ruslardan çox sevirəm Olya Osya, ən sevdiyim bloggerdir ümumiyyətlə. Çox sevirəm o xanımı, çox gözəl xanımdır. Başqa Liza Onayr-ı izləyirəm. Ümumiyyətlə, YouTube-u izləməyə başlayanda mən ilk öncə Sony Yasman'dan başlamışdım və təəssüflər olsun ki, o hal-hazırda daha videolar çəkmir. Çox bəyənirdim onu yoxsa. Və qlobalda əgər danışası olsaq, ən sevdiyim iki blogger var. Tamara Kalinic, həmin xanım Serbiyalıdır, lakin ingilis dilindədir onun YouTube kanalı. Və In The Pro Victoria, çox gözəl xanımdır, çox gözəl, çox talantlı xanımlardan biridir. Çox sevirəm onu, fashion bloggerdir o xanım. Çox bəyənirəm, hər ikisində linklərini sizə saxlayacağım. Və ümid edirəm, cavab vermiş oldum. Növbəti sual, uşaqlarınıza özünüz baxırsınız, yoxsa kömək alırsınızmı? Evinizdə dayə və yaxud da köməkçi varmı? Çox maraqlı sualdır, çox yerində sualdır. Uşaqlarıma bəli, özüm baxıram və heç bir köməkçimiz yoxdur, heç bir dayəmiz filan yoxdur. Həm ev işlərinə də özüm baxıram, həm də uşaqlarıma da özüm baxıram. Dayə mənim üçün qətiyyən istəmədiyim bir şeydir. Evimizdə nəyə görə onu sizə izah edəm. Çünki mən özüm evdəyəm, evdə olduğuma görə uşaqlarımı özüm ilgilənmək istəyirəm. Bəli, əgər mən işləsəydim, o zaman dayə bir alternativ variant ola bilərdi. Alina bağçaya gedirdi və təəssüflər olsun ki, pandemiya səbəblərindən bağçalar bağlandığına görə evdə qalır və hər ikisində də özüm rahat baxıram və anamı itirdikdən sonra da yəni anamın köməyi də yoxdur. Qaynanam isə İranda yaşadığına görə təəssüflər olsun ki, uşaqlarımın nənələrinin də köməyi dəymir mənə. Yəni ümid edirəm ki, tam
ətrafda sizə cavablandırdım. Növbəti sual. Üçüncü uşaq düşünürsünüz mü? Bu sualın məncə birinə vermək düzgün deyil. Hətta ən yaxın insana belə vermək düzgün deyil. Amma yəqin ki, həmin xanım çox maraqlanıb, ona görə bu sual verir, onu da başa düşürəm. Üçüncü uşaq düşünürsünüz mü? Bu qismət məsələsidir əslində. Yəni, düşünürük, düşünmürük. Yəni, hər şey baş verə bilər həyatda. Ona görə də tam dəqiq mən heç bir şey deyə bilmərəm. Amma mənə elə gəlir ki, uşaqlar sevgidən dünyaya gəlməlidir. Sevginin nəticəsində dünyaya gəlməlidir uşaqlar. Və mənim sevgimi bölüşə, yəni, təkcə 2 uşaq yox, 3 uşaq, 5 uşaq, 7 uşaq. Yəni, sevgim o qədər çoxdur ki, yəni, uşaqlarla bölüşə bilərəm. Lakin bu təkcə bioloji bir proses də deyildir. Yəni, uşaq dünyaya gətirdim, bitdəmək xeyir. Bunun finans bölümü var, xərcləri var, psixoloji rahatlığımız var, əlbəttə. Həmçin uşaqlarımın da yaşı azdır, kiçikdir, onların da psixoloji... psixologiyasını da düşünmək lazımdır yeni ailə üzvü olduğu zaman. Ona görə də qismət deyib və bu sualı cavablandırmış olurum. Əgər üçüncü uşağınız olsa, əmin olun ki, bunu sizinlə bölüşəcəm və o zaman siz xəbər tutacaqsınız. Növbəti sual. Saçlarımı yuduqdan sonra daramaq çətin olur. Hər hansı bir spray məsləhət görərdinizmi? Bəli, bu sual... biraz beauty oldu, amma bunu da cavablandıracağım. Saçlarınızı yuduqdan sonra düyün düşürsə, mən sizə məsləhət görərdim. New Well markasının çox gözəl bir mavi qutuda olan spreyi var. Onun şəklini tapıb haradasın, buralıqda qoyacağım. Çox gözəl bir məhsuldur. Ona salonlarda satılır, səhv etmirəmsə, qiyməti səhv etmirəmsə, 20 manat civarındaydı. Əgər o sizi bahalı kimi görünürsə, o zaman adi marketlərdə satılan Pantene-in saç yağları var. Çox gözəl işləyir də, çox gözəl qoxuları vardır. Və başqa bir alternativ variant deyərdim ki, bu daha gözəl effekt verəcəkdir saçlarınızda. Apteklərdə uşaqların saçlarının dalanması üçün Dalinin saç spreyləri var və səhv etmirəmsə, Feya, Malinkaya Feya markası var. Apteklərdə ondan da alınan uşaqlar üçün olmasına baxmayaraq, böyüklərin saçında da çox gözəl işləyir. Həmçinin qoxuları da kəndi, konfeti verirlər, çox gözəldirlər. Bəli, ümid edirəm, ətrafda sizə cavablandırdım. Harada təhsil alınmısınız və hal-hazırda işləyirsinizmi? Videolarınızı çox bəyənirəm, çox sağ olun. Harada təhsil aldığımı sizə dediyim, Azərbaycan Tibb Universitetinin stomatologiya fakültəsini bitirmişəm. Həkim stomatologam, lakin həkim stomatologa kimi fəaliyyət göstərmirəm. Və hal-hazırda işləyirsinizmi? Bəli, işləyirəm, yəni evdən işləmiş sayılıram. Videolarınızı çox bəyənirəm, çox sağ olun. İndi də keçək digər suala. Videolarınızı kim çəkir və kim montaj edir? Çox gözəl bir sualdır. Videolarımı özüm çəkib, özüm montaj edirəm. Videonu çəkirəm Canon G7X Mark II kameranın adıdır onunla və həmçinin burada 2 ədəd softboxum var, yəni studio işıqında çəkirəm. Tamamilə organizasiyanı, fonu filan hamısını özüm düzəldirəm, özüm hazırlaşıram və bütün bunları bitirdikdən sonra da montajını da əlbəttə gözünə edirəm. Montajı Adobe Premiere ilə edirəm və bu pulu proqramdır. Yəni, puldan almışam həmin proqramı. Çox gözəl bir proqramdır. Çox razıyam ondan. Yəni, biraz gəlizdir, bəli. Onu əlbəttə ki, öyrənmək lazımdır. Mən şəxsən öyrənmişəm. Bunu təhsilini almışam deyə bilərəm. Ona görə də belə bir problemim yoxdur montajda. Hamısını özüm edirəm. Telefon, fotoaparatın zarədqasını da özüm aparırım, qoyuram. Yəni, həmisini özüm nəzarət edirəm. Kartları dəyişdirmək, kartları salmaq, kart buldu, yaddaş buldu filan-filan hamısını, yəni idarəsini də özüm edirəm. Əlbəttə ki, videonu təkcə bu studiya hissəsini qoşmaqla bitmir. Özüm hazırlanıram, mövzunu tapıram, araşdırıram, sizin üçün linkləri hazırlayıram filan, uşağı yazdırıram. Ən önəmli Alina'nın tapşırıqlarını verirəm, o Alina tapşırıqlarını edirlər idi, yatmış olur və belə ümumi şəkildə əgər bir videonun ortalığa, ortalama 10 dəqiqə videonun ortalığa çıxması üçün təxminən nə az nə çox 5-6 saat sərf edirəm deyə bilərəm. Yəni, çox da asan bir iş deyil. Burnunuzu əməliyyat elətdirmisiniz? Xeyr, əməliyyat elətdirməmişəm. Burnuma baxa bilərsiniz, profilindən də baxa bilərsiniz, öndən də baxa bilərsiniz. Xeyr, heç bir şey elətdirməmişəm. Öz burnumda, təbii burnumda və burnuna razıyam, elətdirmək fikrim yoxdur. Hansı dilləri bilirsiniz? Çox gözəl qızlarınız var. Çox sağ olun. Hansı dilləri bilirəm? Əlbəttə ki, Azərbaycan dilim. Azərbaycan dilinin nəticəsi olaraq türk dili, rus dilini, ingilis dilini bilirəm. Hal-hazırda alman dilini oxuyuram, alman dilini
öyrənirəm. Bundan əlavə yoldaşım fars dilini bildiyinə görə mən də az çox fars dilini bilirəm. Yəni birlikdə film izləyə bilirik fars dilində. Yəni anlayıram. Deməzdim 100% yox, 70% anlayıram. Və İrana getdiyim zaman da fars dilində az çox ünsiyyətli ola bilirəm insanlarla. Yəni özümü yəni ifadə edə bilirəm fars dilində də. Oxumağı bacarmıram, hərflərini bilmirəm, amma rəqəmlərini oxuya bilirəm fars dilində. Boyunuz və kilonuz neçədir? Necə belə arıq qalmışsınız 2 uşaqdan sonra və neçə rasvet geyinirsiniz? Bu haqda danışmışam öncəki videolara, yəni ki, həmin xanım izləməyib. Boyum 1.65, kilom isə hazırda 45-800-dür və kilom 44-46 arasında dəyişə bilir. Nəyə görə? Bu, həmin gün qəbul etdiyim qidalardan, aktivliyimdən asılı olaraq əlbəttə ki, rəqəmlər dəyişə bilər. Neçə razmir geyinirəm? 34 bədən, 34 razmir, XS geyinirəm, lakin 32 bədən paltarlarım da var. Amma əslində razmirlərə çox da takılmayın, çox fikriniz orada olmasın. Nəyə görə? Çünki mən istənilən ölçüdə əslində geyim geyinə bilərəm. Çünki mən yoldaşımın da geyimlərini geyinirəm, qardaşımın da, atamın da, yəni oversize olduğu zaman, yəni XL belə geyinə bilərəm. Çünki sevirəm, yəni maskulinli, yəni boyfriendin və yaxud da ərindən aldığım geyimləri filan, qardaşının geyimləri, atanın geyimləri çox sevirəm. Və başqa sual, necə belə arıq qalmışsınız 2 uşaqdan sonra? Bu sualın cavabını da mən sizə cavablandırmışam. Həmin videonu burada aşağıda info box bölməsində sizin üçün saxlayacağam. Orada ətraflı şəkildə cavablandırmışdım. Və deyəsəm, bu video çox uzun çəkdi. Gələn videoda başqa suallarınız da olsa mənə aşağıda komment bölməsində yazın. Orada da cavablandırmağa çalışacağım. Həmçinin Instagram direct-də də mənə yaza bilərsiniz. Şəxsi suallarınız vardırsa, orada da cavablandırmağa çalışacağım. Ümid edirəm, sizə maraqlı oldu. Və gələn videolarda görüşənə dək, sağ olun.